Salam Özmeliş, bak bizim günümüz bu yerdədir. Ben kendi şehir sakiniyim. Neçəyirdir buradan gəlib gedirəm. Her dəqiqə maşın remont edirəm. Adeta qurumlar gəlsin bu işe baksınlar. Gəncəyə yağan güclü yağış problemlər yaradıb. Bugün səhər saatlarında yağan leysan yağışından sonra şəhərin bir neçə hissəsini sel suları cənginə alıb. Sel şəhərin bəzi yollarında nəqliyyatın və piyadaların hərəkətində çətinlik yaradıb. Sakinlər deyir ki, hər dəfə yağış yağanda bu vəziyyətlə üzləşirlər. Uşaqlar gedəmir məktəbə, özümüz işə gedəmirik, yolu keçəmirik, taksi axtarıq, yağış yağanda taksi axtarıq, bir işə gedir. Yağışda bu günlərdir, buna baxın. Hara getmək istəyirsiniz? Kesə bilmirsiniz? Yox. Niyə kesə bilmirsiniz? Su qoymuraq, ayağım yaşar. Qeyd edək ki, qərb bölgəsində qeyri-sabit hava şəraiti davam edir. Fuad Nazimoğlu, Elşad Cəfər, Orxan Aslan, APA TV.